Biz ailədə nə görürük? Ailədə uşağa fərdi yanaşma var. Ancaq uşaq müəssisələrində belə deyil axı. Çünki buna onların imkanları da yoxdur. Bir tərbiyəçi 5 uşaq təhkimi oluna bilər, 10 uşaq təhkimi oluna bilər və ya tərbiyəçi hamısına eyni yanaşa biləcəkmi? Eyni problemini əhatə edə biləcəkmi? Uşaq müəssisələrində böyüyən uşaqlar istəmirəm ki, sözü ifadə edeyim, amma bir növ eyni standart formada olur uşaqlar və bu uşaqlar o qədər qapalı olurlar ki, müəssisə çərçivəsində. Onlar cəmiyyətə çıxanda düşünürlər ki, elə cəmiyyət onların uşaq evidir, cəmiyyətdə elə uşaq evində olan qayğı davam edəcək, amma cəmiyyət onun fərqlidir. Uşaq müəssisələrindən çıxanlara peşələrə yiyələnməlidir. Bəlkə elə onların arasında çox istedadlı uşaqlar var. Bəlkə onları yaxşı olar ki, daha çox onlara təhsillə bağlı xüsusi diqqət ayrılsın. Məsələn, biz öz təcrübəmizdə bunu eləmişik. Hal-hazırda bizim sığınacaqda elə uşaqlar var ki, onları müəllimlər tutmuşuq. Və bu müəllimlər hamısı könüllü olaraq özləri istəyiblər bunu. Və o uşaqlar dərsdən əlavə təhsil alırlar, əlavə hazırlıqlara gedirlər. Çünki onlar, biz onları aşılayırıq ki, sənin təhsilini davam elətdirməlisən. Bəli, hər uşaq mütləq deyil ki, ali təhsilli olsun. Hər bir gənc ali təhsilli olmaya da bilər. Amma əgər bunun canında bu potensial varsa, bunu inkişaf elətdirmək lazımdır. Uşaq evinə düşməyinin səbəbini ömrünün sonuna qədər axtaracaq. Həmişə o fikirləşəcək, mən niyadım. Və uşaq evlərində valideynsiz uşaqların əksəriyyəti bir şey deyir ki, mən buradan çıxandan sonra anamı atamı axtaracaq. Ən çox analarını axtaracaq. Və çox nadir hallarda onlar onu sevgi məqsədi ilə axtarırlar. Bir növ onu görüb və ona demək istəyirlər ki, niyə mən atmasam? Və o uşaqlarda çox qəlbə insanlara qarşı, əsasən də qadınlara qarşı bir biganəlik, nifrət bəlkə də çox ağır səslənəcək, amma bu da var.